Avrasiya İqtisadi Birliyinin Hökumətlər Arası Şurasının iclasında iştirak üçün Rusiyada olan Ermənistanın baş naziri Nikol Paşinyanla Azərbaycan nümayəndə heyəti arasında aprelin 29-dan 30-una keçən gecə gizli görüş keçirilib. Erməni mənbələrində yayılan bu iddiaya görə görüşdə iki məsələ müzakirə olunub. Nəqliyyat kommunikasiyalarının açılmasına dair yol xəritəsi, Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanması məsələsi. Belə görünür ki, son zamanlar Rusiya dairələrində səslənən 10 noyabr bəyanatını rəsmiləşdirmək fikri istiqamətində işlər sürətləndirilməkdədir. Buna sübut kimi, bir müddət öncə separatçıların rəhbəri Arayek Artunyanın Moskvaya çağırılmasını və ardınca da dünəndən bəri başlayaraq Dağlıq Qarabağdan erməni hərbi qüvvələrinin çıxarılmasını göstərə bilərik. Hərbi qüvvələrin ərazilərimizdən çıxarılması Azərbaycan tərəfinin əsas tələbidir. Görünür, bu tələb həyata keçirildikdən sonra Rusiya müqavilənin rəsmiləşdirilməsi üçün məsələni masaya yatıracaq.